Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı şəhərinin Xətai rayonu 3 saylı uşaq evindən şikayet var. Bir qaz oxu azı istinadən xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkədə yayılıb. Orada qalan uşaqlardan biri iddia edib ki, müəssisədə uşaqlara quru çörək verirlər. Uşaq evinə gələn ərzağı aparırlar. Ətin sümüyünü bişirirlər. Özünü aparırlar. Meyvələri, südü aparırlar. O qeyd edib ki, direktor onu ömürlük psixi sağlamlıq mərkəzinə yerləşdirilməsi üçün polis bölməsinə müraciət edib və telefonunu əlindən alıb.